Geriye tormuz verir, şair isti geriye tormuz verir. Değme yine şaire sen kumardı, alkış eden bizim sıhırdardı. Onsuz bu dünya özü bir kumardı, birine üst altı birine üst tuz verir. Birine üst altı birine üst tuz verir. Kardeşler lezzetli karpuz verir, şair isteyir iyi tormuz verir. Ay oturmuş gör ne güzel yan yana, oturmuş gör ne güzel yan yana. Can da kurbandım ben Orhan'a, ben Orhan'la çok demişem meyhana. Ben seninle çok demişem meyhana. Sekiz dedim cevabını dokuz verip. Yaktı şairin sözü mesleği etti, sözsün Arif'in gözü mesleği etti, sözsün Arif'in gözü mesleği etti. Kandı bilendir özü mesleği etti, özü bilir oğul verir kız verir. Ha, özü bilir oğul verir kız verir. Kanalın kimdə dövləti var, özün kənarda vergin əqərar. Mənim sözüm uydurur xiridarı, elə bilə kimi xəstəyə narkoz verir. Elə bilə kimi xəstəyə narkoz verir. Hey şair əzəb yaxşı deyir meyxana, çox şey görmüşük baxanda dövrana. Təzə gəlinə zülm eləyir qeynana, biraz da patteşkanı baldız verir. Biraz da patteşkanı baldız verir. Sağ ol giden yoktu sen Ertay Orhan. Ben sayıram sen de durup say Orhan. Meyrandan su işlemişik ay Orhan. Öküz gösterir bize donguz verir. Öküz gösterir bize donguz verir. Ay bu karakaşta çok da etme ki fikir. Tesbihinle Allah'ı eyle zikir. Sen hele eyle giden Allah'a şükür. İsti çağda suyu sana bumbuz verir. İsti baktı suyu sana bumbuz verir. Ekber promoy deyir meyxana, davam eləyirsə toy deyir meyxana. Toyda süslə suloy deyir meyxana. Evnə gödün çörək verir, duz verir. Evnə gödün çörək verir. Hə şahid elə bil ki itib batmadınız, aləmi bir-birinə nəsə qatmadınız. Görür ki sözlə buynuz atmadınız. Bilə-bilə mehran sizə buynuz verir. Bilə-bilə mehran sizə buynuz verir. Ay ay baba hafçoflarımız hardadı, bizim axı stoflarımız hardadı, tanklarımız toplarımız hardadı, qatar gəlib kəndə paravoz verir, qatar gəlib kəndə paravoz verir. Ənəş bizə incimək qalır Ələkbər, yemək gəlib yemək qalır Ələkbər, bizə bir dənə demək qalır Ələkbər, Ələk batanını qafiyə onsuz verir, qafiyəni onlar onsuz verir. Sən qoyarlar. Durup dinle dodağına zan koyarlar. Şair var ki kabağına zan koyarlar. Günü bugün neyzenle nefruz verir. Her sen dediğin keder dögür, gem dögür. Meyhanı sensin ayrı alem dögür. Baba Ali o tank da problem dögür. Tankı löş vatandaki kalhoz verir. Tankı löş vatandaki kalhoz verir. Müqar öz anı önden müqayet ol. Təbinden önsün önden müqayet. Onlara deymenen önden müqayet ol. Kim bu gündən sabahı rağmaz verir? Kim bu gündən sabahı rağmaz verir? Nereden olur ki sözümden incir? Bunlara ne olup yaman gileydir? Bunlara ne olup yaman gileydir? Meyhanova kim ege bir qoz deyir? Meyhananı kim ege bir qoz deyir? Ona gödende meşlağa bir qoz verir. Ona gödende sözün atmaz verini gösterim sene. Meyhana al verini gösterim sene. Prognozun yerini gösterim sene. Mənim babam həkim dedi diagnoz verir. Mənim babam həkim. Ay sen diye sen yaxşı deyib tərbiyə, vaxtı getməmisən hərbiyə. Qabaq ata uşağa verib tərbiyə, indi uşaq atasına bultuz verir. İndi uşaq atasına bultuz verir. Ay sen Allah bağla ginən bultuzu, onu ilə də ərsin ürəyimin buzu. Bax Allahın nə qərtə dür ulduzu, lah belə hökmət sənə ulduz verir. Lah belə 15 dənə ulduz verir. Səhvim oldu böyüklər bağışladı, səhvim oldu böyüklər bağışladı. Adam da var. Qarqışladı, adam da var dalıca qarqışladı. Bizim kaybımız bala alqışladı. O da biraz çox oldu peradoz verir. O da biraz çox oldu peradoz verir. Bu xurmanı, bu xurmanı karlokı tərifləyir. Bu xurmanı karlokı tərifləyir. Maşın sürən perdokı tərifləyir. Maşın sürən perdokı tərifləyir. Ələkbər də paraşokı tərifləyir. Vanlıya Ariel tökür emruz verir. Vanlıya Ariel tökür emruz verir.
qadın var ləyaqəti min kitabda Həzrəti Zəhrayə çəkib savabda Qadın da tanıyıram, gəzir hicabda Telefonu 80 yerə bulduz verir Telefonu 80 yerə bulduz verir Şair olmaz gəzəli xeyri yox Şair olmaz gəzəli şeyri yox Adam var ki təbiyyətdə şeyri yox Adam var ki təbiyyətdə şeyri yox Sandığa soxsun da onun xeyri yox Vərən köpoğlun qızı onsuz verir Vərən köpoğlun qızı onsuz verir Şənin adına biz gəlmişik bura Düşməmişik zərrəcə burha bura Sifrəsində baxlava şəkər bura Bizə belə neymətləri novruz verir Bizə belə neymətləri novruz verir Dostlarım bir başqa dögür istəyi Söz odur ki sözün ola örneği Hər şeyi aşkar danışır kəbləyi Deyəydin ondan sayasız verir Deyəydin ondan sayasız verir Yazığı gəldi Orxana yazığı Kəbləydən də deyəcəyəm artıq Kərbəlayı xeyri olur sandığım Yenə də ora soxanda asmaz mı? Yenə də ora soxan Görəndür, nə cür verildi bildiriş görəndi Bunlar ki vardır, elə iş görəndi Bunlar ki vardır, elə iş görəndi Doğuşana qaç deyir, mənə toppuz verir Doğuşana qaç deyir, ona toppuz verir Biz rəqibləri də narahat eləyirik Kim deyər ki, saçıb kulübat eləyirik Elə də ki, özümüzük zarafat eləyirik Kim bizim bu söhbətə siriyoz verir Kim bizim bu söhbətə siriyoz verir Yayındır mecinden bunu geyitten Yayındır mecinden bunu geyitten Qox mecinden kaç mecinden meyitten Bilirsiniz ki zəhləm gedir seyitten Kim ilanın qabağına yalpız verir Kim ilanın qabağına yalpız verir Hərdən olur ki üzmüzə gülürsən Hərdən olur ki üzmüzə gülərsən Biz haçan çağırırıq onda gələrsən Sən tez-tez kayıp edirsən bilirsən Sən tez-tez tərliyirsən bilərsən Hansı kayıp nə qədər qıraduz verir Hansı kayıp nə qədər qıraduz verir Mənə üçün ölüm kağızın açır bala əli İpkiri deyir mağızın açır bala əli Durur ayağa ağızın açır bala əli Durur ayağa ağızın açır bala əli Ortaya bozduq bırakır toz verir Ortaya bozduq bırakır toz verir Bunun şansıdır mən bilmirəm Sənət softdur hansıdır mən bilmirəm Bakın softdur hansıdır mən bilmirəm Sən dili gün hansıdır mən bilmirəm Vüqarla kaybedən peradoz verir Vüqarla kaybedən peradoz verir Görmüşəm bunun xəyala qaldırım Maçlığan ləzzətdə əl saldırım Belə deyirsən rəis alır aldırım Qoltuğuma sən fason xoruz verir Qoltuğuma sən fason xoruz verir Xoruz bir tərəfini yerə yambırıb Xoruz bir tərəfini yerə yambırıb Zirəli gedib tərnişə dərman vırıb Orxan yazıb sinəsinə eylan vırıb Hansı xeyir qalq mənə papuruz verir Hansı xeyir qalq mənə papuruz verir Ay görüm bu qar çəkməçin heç əzabi Onun da var canımda istirabi Güya mənim sözmə verdi cavabi Kəlləri yatıram buna mən puz verir Kəlləri yatıram buna mən puz verir Ay sən etdiyin zarafatı ney dinəm mən Bunlardakı batapatı ney dinəm mən Rəşad Azam plakası ney dinəm mən O şey lazım olanda vəhruz verir O şey lazım olanda vəhruz verir Elə deyək ki, sözün çıxmasın zayı Rastsızdı düz mənə də düşür payı Rastsızdı düz mənə də düşür bir payı Yay gəlibdi, qarqızda əriyib dayı Yay gəlib, qarqızda əriyib dayı Yazıq məcbur olur, ded maroz verir Bu şey məcbur olur, ded maroz verir Özü də bilmədi, hara attı getdi Ürəyimə dostum, yara attı getdi Üç dənə papruz qara attı getdi Arada gəlir meydana birimiz verir Arada gəlir meydana birimiz verir
Ay qara, sən çalış dildə oxunma. Bir çalış həmişə gəldinə yaxınma. Kaprisa bax, obri ota toxunma. Əl bu vurursan ona ucuz verir. Əl bu vurursan ona ucuz verir. Şairlə söz deyir, həvəs eləyir, meyxana ilə arada interes eləyir. Hərən adını bir dəfə düz bəs eləyir, adını biraz deyəndə nevroz verir. Adını çox dedin, ona nevroz verir. Dövlətləri, varları, cəmələ öz baş və tərəfdalları Kənddə çoxdur sözün xiridalları Kimdən oynaq istəsən əruz verir Kimdən oynaq istəsən əruz verir